cəsur görkəmi, döyüşlərdəki igidliyi, şücayəti ilə düşmənin əsl qəniminə çevrilmişdi. Xüsusi təyinatlı dəstənin xüsusi rəşadəti ilə seçilən qəhrəmanı Elvin Abbasov vətən müharibəsindəki qələbəmizdə böyük hünər göstərdi. Əslən Ağdərənin Umutlu kəndindən olan və 30 ilə yaxın Bərdə rayonunun Hacılı kəndində məskunlaşan Elvinin vətən həsrəti onu könüllü olaraq ordu sıralarına gətirib. Xidmətinin elə ilk günlərindən bacarığı, qorxmazlığı ilə hərbi rəhbərliyin, döyüş yoldaşlarının hörmətini qazanıb. Döyüşlərdə də xüsusi qəhrəmanlıq göstərən Elvin düşmənin bir neçə istehkamını, onlarla canlı qüvvəsini məhv edib. Noyabrın 5-də Şuşanın alınmasında fəal iştirak edən Elvin Daşaltı istiqamətində Şuşa şəhərinə qalxan zaman düşmən gülləsinə tuş gələrək qəhrəmancasına həlak olub. Valideynləri üçün onun yoxluğuna dözmək çətin olsa da, oğullarının mərdliyi, rəşadəti onları da hədsiz qürurlandırır. Bu qədər ağlıma gəlmirdi ki, Elvin xüsusi təyinatlı dəstədə bu cürə döyüş qabiliyyəti olar. Onun komandirləri, yoldaşları ləqəb də qoyarlar, boyka ləqəbi qoyarlar. Onun o cürə döyüşməyindən danışır yoldaşları, dəstə komandirləri danışır. 50 neçə dedilər erməni qırıb təkcə PKK ilə məhv eləyib o Şuşa döyüşündə. Şükür eləyirəm ki, Elvin kimi oğlanlarımız yaxşı döyüşdü. Şuşanın azad olunmağında böyük şücaət göstərdilər. Onlarla mən fəxr eləyirəm, tək Elvindən yox, onların hamısıyla, o döyüşən yoldaşları ilə hamısıyla şəhid olanlara baş sağlığı verirəm, onun o valideynlərə də ki, belə oğlanlarımız var, belə yetişdirmişik. Elvin cəsur olub, ürəkli olub, hamının başını döyəyib. Həməşə onun əlində qəhrəman olan uşaqların şəkillərinə baxırdı. Bir günlərdə baxdım. Gördüm Polad Həşimovun şəklinə baxır. Dedim Elvin, nə yaman çox baxırsan ona. Dedi ana, mən bunlardan artıq deyiləm ki, fəxr eləyirəm Elvinlə. İki balası var gözəl, qız balası iki dənə. Bir dəfə görmədim o cəhbədən, o döyüşdən nəsə bir incikli səs çıxar. Elə bil toydaydı. Çox rəhli, çox mərd uşaq idi. Ana üçün çətindir. Vətən sağ olsun, şəhidlərin yeri cənnət olsun. Vətən yolunda getdi balam. Elvin Qarabağın Qarabağının açılması uğrunda qəhrəmancasına savaşdı. Şuşanı düşməndən təmizləyən zaman şəhadətə yüksəldi. O qisasını aldı. Elə sənin də qisasını alındı, vətən oğlu. Qələbə sənin kimi igidlərin sayəsində bizim oldu. Mən qardaşımla fəxr edirəm. Hər insana nəsib olmuş şəhidlik zirvəsi. O uşaq, hələ uşaq olarkən böyük həvəsi var idi o peşəyə. Döyüşə, vətənə xidmət etməyə çox böyük qürurla vəzifəsini yerinə yetirirdi. Allah bütün yaralı olan əsgərlərimiz, zabitlərimizə şəfa versin. Bütün şəhidlərin də yeri cənnət olsun. Bəli, Ali Baş Komandanımızın da dediyi kimi, Qarabağ Azərbaycandır. Canını Azərbaycan üçün sipər etdi Elvin Abbasov. Hünər dolu, şərəfli ömür yolu ilə vətənin övladı olduğunu sübut etdi. Qəhrəmanlar unudulmur. Sən də bizim üçün əbədi yaşar oldun, Azərbaycanın qəhrəman oğlu.